Şanlı yanvarın 26-cı il dönümü 1 milyon yarım soydaşımızın yaşadığı Rusiyada da anma mərasimləri ilə qeyd edilir. Diaspor təşkilatlarımızın bu dəfəki anım tədbirlərində bir yeniliyə imza atıblar. Daha ətraflı Moskva büromuzdan Akşın Sabiroğlunun reportajında. Rusiyada qanlı yanvar hadisələrinin il dönümü hər il olduğu kimi bu ildə diaspor təşkilatlarının keçirdiyi anım tədbirləri ilə qeyd edilir. 20 yanvar şəhidləri üçün ehsan süfrələri açılır, dualar edilir. Moskva vilayəti Azərbaycanlılarının Milli Mədəni Muxtariyyatı tərəfindən İstra şəhərinin veteranlar evində keçirilən anım mərasimində rusların bu il daha çox iştirakı da gözdən qaçmadı. Əksəriyyəti 2-ci dünya müharibəsi və əmək veteranlarından ibarət olan tədbir iştirakçıları o vaxtki Rus əskərləri tərəfindən törədilən 20 yanvar hadisələri ilə bağlı video çarxı izlədikdən sonra uzun müddət o hadisələrin təsiri altında idilər. Bugün gördüklərimiz dəhşətliydi. Günahsız insanlara tankla hücum edib gülləbaran etmək kimin ağlına gəldi? Mən öz xalqımın adından utandım və üzr istəyirəm. Bu vəhşiliyi o zamanki dövlət rəhbərlərimiz törədib. Aradan çox vaxt keçsə də bu faciə unutulmamalı və bunu Rusiyada hamı bilməlidir. Bu tədbirlə bağlı bizə çoxları irad tuturlar ki, Moskvada bu tədbiri keçirmək lazım deyil. Çünki yəni biz aydın məsələdir ki, film göstərdi. O filmdə bir neçə dəfə Moskvanın, Rusiyanın, Sovet qoşunlarının adını çəkilirdi. Buna baxmayaraq siz gördüyünüz kimi çox gözəl münasibət oldu. Veteranlar çıxış etdilər, yerli əhalinin nümayəndələr çıxış etdilər. Həqiqətən də çox insan bu gün həqiqəti bildi və buna görə də biz belə hesab edirik ki, öz məqsədimizə çatdıq. Qanlı yanvar hadisələrindən Moskvada yaşayan həmvətənlərimiz də biyanə qalmadı. Bugün səhər saatlarından etibarən Azərbaycanın Rusiyadakı səfirliyinə gələn soydaşlarımız hadisə qurbanlarını gətirdikləri çiçəklərlə andılar.